Salam dostlar, necəsiniz? İnşallah yaxşı olarsınız. Bugün gördüyünüz kimi Minecraft oynayırıq. Burada evimizi qoy tapın mən. Deyə bilərsiniz niyə mən yəni əvvəldən yəni tam başdan çəkməmişəm. Çünki zombilər məni öldürürsünüz, siz narahat olurdunuz. Ona görə dostlar, gördüyünüz kimi belə torpaqdan ev inşaat etmişəm. Bunun mərtəbələrini eləyəcəm sizə, yəni sizlə bərabər. İndi gördüyünüz kimi yerləri odunla eləyəcəm. Baxın, yer odundur zaten. Gedim ağac qırmağa, amma gecələr bildiyiniz kimi Minecraftda yəni zombilər gəlir deyə ehtiyatlı olmalıyıq. Məni hər an öldürüb gördüyünüz kimi yəni mənim barımda olan hər şeyi ala bilərlər. İndi gördüyünüz kimi odunları mən alıram. Baxın belə qırıram. Əgər siz də Minecraft oynayırsınızsa, mənim kanalıma abunə olmağı və like atmağı unutmayın. Əgər Minecraft oynayırsınızsa, bu videoya bir like. Əgər 2 gündür ki oynayırsınızsa, yəni 2 gündən çox oynayırsınızsa, abunə olun. Sayımız görün nə qədər Minecraftı oynayan var. Ona görə mən yəni sayımızı görə bilərəm. İndi odunları qıracağam, evimin yəni aşağısını eləyəcəm və gecələr zombi gəlir deyə mən tez indi qaçacağam, girəcəm evimə. Baxın. Aha. İki gecə oldu. Burada mən körpü qurmuşam. Aha. Gəldi at. Creeper. Gəl parta, gəl parta burada. Burada partdı barı. Allah dostlar. Aha. Partladı. Məhv oldu gördüyünüz kimi. İndi mən oraya nə tər keçim? Dostlar, işıq da yoxdur çox. Keçəmirəm. Ona görə məcbur bu bloklardan kullanacağam. Eləyəcəm də yəni. Bunu da səhv işlətdim. Dostlar, Minecraft mənim üçün hələ zordur. Çünki təzə-təzə başlamışam. İndi, aha. Hoppa, hoppa. Aha, gəldik evimizə. Buraları bağladım. Hoppa. Dostlar, üstümüz açıqdır. Bu videoda çalışacağım ki üst mərtəbələrdə eləyim. Hoppa. Buranı da, buranı da. Allah. Gördüyünüz kimi zombilər gəldi. Deyib, səslər gələcək birazdan. Buranı qırım. Mən bura torpağı eləyəcəm. İki dənə də bundan qoyacağam. Hoppa. İndi dostlar, səhər olanacaq mən bunları qırım. Zaten bunlar gec qırılır. O vaxtacan səhər olacaq. Bir də ki, gördüyünüz kimi mənim bağımda belə toyuq var. O toyuğu çox acmışam indi. Daha da acan düşə ürəyim də gördüyünüz kimi 3 dənə ürəyim yoxa çıxıb. Əgər çox acanda gecə, yəni yemək tapmayanda zombilər qapıma gələndə, onda mən onu yeyərəm. Səhərəcəm yəni mən belə qazacağam. Yağış da yağıb. Mən də üst mərtəbəni eləyəcəm deyə həm üst mərtəbənin aşağısını və yağışdan qorunma yer eləmişəm gördüyünüz kimi belə. Pilləkəni də qoyacağam. Mən hələ eşi yaratmaqları bilmirəm, yəni 10 qoyanda nə olur. Onun üçün hələ təzə-təzə öyrənirəm. Ona görə yavaş-yavaş qazıram. Gördüyünüz kimi yəni yağış da yağır. Burada indi bilmirəm neyniyək. Səhərəcən mən bunu qazacağam. Qazandan sonra qəşəng odunlarla qəşəng bağlayacağam. Elə həyatıma davam edəcəm və əgər dostlar Minecraft videolarını sevirsinizsə və Minecraft videolarının davamını istəyirsinizsə kanalıma like atmağı və abunə olmağı unutmayın. Çünki nə qədər like və nə qədər abunə demək, nə qədər abunədirsə, o qədər çox video deməkdir. İndi səhərəcən yəni mən belə qazmağa davam edəcəm. Əgər mənim yemək barımdan bir dənə də ət əksilən kimi mən ücret o toyuğu yeməyə başlayacağam. Baxın, burada ücret qazıldı, burada da odunlar var. Artıq neyniyim? Oradan da dostlar hovuzum var, hələ sizə göstərəməmişəm. Yağış da yağır bu saat. Buranı qazaq. Hələ ki boş-boşuna durmuşuq. Səhər olanda dostlar çıxacam, gedəcəm, qəşəng odunlar toplayacağam. Qazdığım yerləri qəşəng odunlarla bir bağlayım. Evimin alt yerini yəni eləyim, sonra üstləri eləyəcəm, sonra pilləkənlər eləyəcəm. Elə-elə davam edəcəm. Yəni Minecraftın ən kralı olmağına bacarmaq istəyirəm, amma mən hələ ki bacaramamışam, çünki təzə-təzə başlamışam və öyrənirəm. Və deyə bilərsiniz, yuxarıda niyə odun var? Yəni onu niyə qoymuşam? Yəni baxın, evimin davamını pozur. O hovuz üçündür. Hovuzun qıraqları odun və gördüyünüz kimi mən indi qazdığım şeylərdən ibarətdir. Yəni hovuza bilmirəm nə tər su qoyulur. Onun dostlar, əgər hovuza nə tər dənizdən gedib su gətirə bilərəm, onu yorumlara yazmağı mütləq unutmayın. Əgər yorumda düz yazsanız mən yoxlayacağam. Düz yazsanız yorumunuza ürək atacağam və əgər sizin kanalınız varsa sizə abunə olacağam. Gördüyünüz kimi beləyəm. Qapım hanı mənim? Dostlar, qapımı itirdim. Aha. Qapı buradadır. Torpaqdır deyə bilinmir. İndi yemək barım da hələ var. 3 dənə də gördüyünüz kimi bu qılıncdan var. Sonra nə edeyim dostlar? Buradakı ox atanın 2 dənə sümüyü var, 2 dənə oxu var. Bunlar mənim işimə yaramır, yəni. İndi səhərəcən mən burada nə edəcəm bilmirəm. Yağış da yağır üstümə. O vaxtacan mən baxın belə eləyəcəm. Bura bir dənə belə, belə. Hoppa dostlar, belə eləyəcəm. Deyə bilərsiniz niyə? Sonda görəcəksiniz. Dostlar, bölümü sonacan izləyin. Sonda daha qəşəng şeylər olacaq. Bu elə də bu da yağışdan qorunacağam. Aha. Gündüz də olmayacaq. Dostlar, bu videonun axırınacan izləyin. Axırında çox gözəl şeylər olacaq. Yəni ev belə indi göründüyünə baxmayın. Videonun sonunda ev çox qəşəng olacaq və yəni elə bilinəcək ki, evi yəni professionallar eləyib. Ona görə yəni videonun axırınacan baxın. Yəni baxmasanız, yəni itirmiş olacaqsınız. Ətimi şey yeyəcəm. Aha, nətər yeyim? Aha. Yedim, bir dənə ətim doldu, amma səhər olan kimi gedib yəni donuzdan nəsə, yəni toyuqdan yəni onları öldürüb yeməliyəm ki, yemək barımda olsun. Hələ də gördüyünüz kimi 2 dənə ət əksikdir yemək barımda. Görüm səhər olur. Aha dostlar, səhər olmağa başlayır. Mən burada nə edeyim? Aha. O var ha. İndi mən dostlar, bunları mən qazacağam. Baxın. Bunları tam götürəcəm. Və bunları da götürün. Zaten mənə yağış heç nə eləmir. Aha. Aha. Belə elədim. İndi isə burada mən toplayacağam. Aparacağam o qapı tərəfin girişlərinə. Orada yəni daha çox olsun. Yəni evdən girəndə sraz quyuya düşməyim. Gördüyünüz kimi burada tələ eləmişdim. Özüm düşdüm tələyə. Ona görə də o tələni bağladım. Gördüyünüz kimi. Baxın, bu hissəni örtəcəm ki, yəni qapıdan girəndə girməyim tələyə. Həm də ki, yəni düşməyim də aşağı. Qapıdan girən kimi axı dal hissəyə gedirəm sırazı. Ona görə oraları düzəldirəm. Gördüyünüz kimi gün də gəlir, ekran işıqlanır. İndi baxın dostlar, gündüz gəlir. Ən həyəcanlı yeri indəndən öncə başlayır. Baxın, mən hələ ki odunları qoyuram. Biraz da günəşli olsun, yağış bitsin. Baxın, qaralır hələ. Ona görə tam yəni günəşli hava olmayıb. Ona görə mən qazmağa davam edirəm. İndi tam günəşli olan vaxtı çıxacağam. Yağış da dayanır da gündüz olanda. Ona görə hələ ki mən belə eləməyə davam edirəm. Qazıram belə, yəni davam edəcəm belə-belə. Və dostlar, Minecraftda ən hamıdan ən yaxşı ev və ən güclü ev mənim evim olacaq. Söz verirəm. Bu videonun axırında da yox, amma o birisi bölümlərdə də biləcəksiniz. Qapını qırım. Aha. Dostlar, qapı nətər yaranır, dənizdən nətər su gətirim, onları mənə öyrədin. Qalanı ücə mənlikdir, yəni qalanını mənə buraxın. Ay dostlar. Dostlar, ala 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 ala. Kaç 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 kaç. Ne tür kaçır? Abi ala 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 ala. Dostlar, çukur yarandı be burada. Allah. Ne oldu be belə? Ay dostlar. Dostlar, hara gəldim mən? Olmaz. Dostlar, məhv olmayayım da o boyda şey kazanmışam. Dostlar. Qalxacam, qalxacam. Öldüm dostlar gördüğünüz kimi və hər şeyim getdi. Maalesef. O boyda kazanmışdım. Baxın dostlar, buranı göstərəcəm də. Körpüdür. Yox, yəni körpü deyil. Baxın, hovuz olacaq. Bura su gətirməliyəm. Yəni, mənə kömək eləyin, yorumlarda deyin nətər su gətirim bura. Bura əgər istəsiniz daha da dərin eləyərəm. Buradan pilləkən kimi çıxıram. Buradan da düşürəm. Oran gül kimi eləmişdim indi, amma yoxumdur da barımdakı hər şey də getdi, düzəldəmirəm. De gördüyünüz kimi sel axır. Allah. Aşağısı amma bir dənə şeydir. Mən bu suyu kapatacağım, aşağı gedəcəm. Burada da gördüyünüz kimi də buradan qəşəng gəlirdim. Ha. Suyu mən kapatacağım indi. Qoy da, hə. Dostlar, kapattım suyu qəşəng. Şimdi içeri gireceğim. Dostlar, dua eləyin. Abi. Bura hara? Partladı ne sırası? Yox, o dünya cəhənnəm dünyasıdır. Orada zombiler yaşayır. Aha, zombiler oradan çıxır. O çuxuru mən bir təhər kapatmalıyam. Dostlar, siz də deneməlisiniz. Buradan çıxır zombiləri. Mən də deyirəm evimin yanında niyə zombi səsi gəlir? İndi anladım onu mən. Ehtiyatlı keçim ki, buradan mən bilməyim, ənətə keçmək. Hoppa. Aha, dostlar, gördüyünüz kimi gedirəm. Aha, burada mən neçə dənə ev eləməyə çalışmışdım, amma eləyəməmişdim deyə də burada qalıb. Odunları toplayacağım, gedəcəm evimi qəşəng düzəldəcəm. Baxaq görək evim axırda nətər görünəcək. Dənizdən də nəsə pullar toplayaram, dəyərli şeylər. Dostlar, burada ən dəyərli şey Minecraftda nədir? O mənə deyin. Mən tapım, yəni elmasdır, nədir? Yəni qızıldır, nədir mən bilmirəm. Yəni qılıncdır. Yəni Minecraftın ən güclü qılıncıdır. Yəni nədir? O mənə deyin. Mən də gedim onlardan bir tər yaradaram, yəni yaratmağını öyrənərəm. İndi də evim üçün gördüyünüz kimi odunları yığıram. Düzdür, biraz vaxt çəkəcək belə yığmaq, amma bir tər eləyirəm. Dostlar, əgər deyə bilərsiniz niyə ki mən burada Minecraftda dostlarımla oynamıram, yəni niyə dostlarımı qatmıram? Əslində mən sakit oynamaq istəyirəm, çünki dostlarım mənə həm yəni problem də yarata bilər, yaratmaya da bilər. Onun üçün eləməyəcəm. Həm yaxşı dostlarım da var, həm də pis dostlarım da var. Ona görə qatmıram dostlarımı. Özdə ki barımda gördüyünüz kimi 15 dənə taxta nəsə var. Aha. Aa, nə qəşəng güllər yığacağam. 1 2 3 Arı gül var. Aha, yoxdur. Bunlardan qırmağa başlayayım dostlar. 3 dənə mənim qılıncım var idi, amma o gördüyünüz kimi zombilərin yerində getdim də, yəni mənim hər şeyimi əlimdən aldılar. Bunlarla ev tikməyə istəyirəm, ta evimi tamamlamaq istəyirəm. Dostlar, bu qədər əşya mənə yaxşı olar da. Bunları da belə eləyim, nəsə qazanıram. Yox. İndi dostlar, buradan biraz göbələk qırım. Baxın. Bunlar nə tez qırılır. Topraqdan da tez qırılır. Nə oldu? Göbələk düşmədi axı. Göbələk düşmür bundan. Neyse mən çiçək alım buradan. Aha. Çiçək alacağım. Bunu sil. Aha. Baba. Sil, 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 sil. Allah, nə qəşəng qapımın ağzına bunları əkləyərəm. Hoppa. Çox qəşəng. Yaxşı ki, bura gəldim. Hoppa. Bunu da qazım dostlar. Dostlar, səbirli olun. İşə gedəcəm də evimi düzəldəcəm. O, nə qədər çox oldu. Biraz da eləyim. Evimin yanına çiçəklər qoyaram. Gecə olmadan evimi inşaat etməliyəm ki, bilirsiniz Minecraftda çox tez gecə olur. Bu arada yemək də almalıyam ki, yəni ölməyim, amma öləndə təzdəndən yemək barım dolur. Gəl bura. Gəl bura. Gördüyünüz kimi toyuqdur. Səni mən öldürəcəm. Aha, öldürdüm. Nələr qazandım? Gördüyünüz kimi bir dənə onun tükündən qazandım. Bir dənə də gördüyünüz kimi toyuq qazandım. Evim hanı? Evim. Evimə gedəcəm dostlar. Qəşəng evimi qəşəng tikəcəm, davamını gətirəcəm. Ev buradadır. Ev hardadır? Dostlar, evimi tapamıram gördüyünüz kimi. Hardan gəlmişdim mən? Buradan gəlmişdim. Dostlar, bu saat evimi itirdim. Bura değil. Evim hanı? Dostlar, bu saat evimi itirmişəm gördüyünüz kimi. Evim hanı bilmirəm. Yəqin ki, bu gün də çöldə qalmaram. Evim. Yoxdur dostlar evim. İtdi. Evsiz qalmayım da. Dostlar, neçə günlərlə ev tikəcəm bir də. Olmasın da. Yalançı olsun, nə olar? Allah. Dostlar, qalxacam məcbur. Of. O qədər gözəl ev tikirdim. Aa, gizemli yer tapdım dostlar. Gedək görək ora nədir. Olmasın da. Buradan gedir gizemli yer. Bura haradır? Ben vurun dostlar. Allah. Dostlar, bu nədir belə? Bunlar nədir belə? Mənə deyərsiniz. Qazım görüm. Allah, elman terimi alamayacağım. Nə bəs? Elman terimi alamayacağımsa bəs. Dostlar, nətər eləyim? Evimi itirmişəm gördüyünüz kimi. O boyda emək vermişdim ona. Gəlir. Dostlar, gəlir. Harda eləyim? Məcbur evimi dostlar bu gündən. Evimi burada eləyəmərəm. Köhnə yerimə qayıtmaq istəyirəm. Dostlar. Nətər edeyim? Ay dostlar, gördüyünüz kimi itirmişəm. Olmasam yaxşıdır. Elman terimi alamayacağım onu. Elman terimini nəsə boşaltmalıyam. Dostlar, deyəsən həminki yerə gəldim. Buradan evimi tapa bilərəm. Dostlar. Bu toyuğu yem. Dedim dostlar. Başka şeylere alın pul. Nerede bu dostlar bu arada? Onu da yazın yoruma. Değerli şeydi, değersiz şeydi, onu mən bilmirəm. Niye alamıram? Hara gedir ya o? Bunu ala bilirəm. Dostlar, evimi itirdim. O boyda ona əziyyətlərimi çəkmişdim. Dostlar, zombi məni öldürsün. İcazə verəcəm. Deyim niyə? Çünki mən evimi itirdim. Yəni evim itdiyi üçün maalesef yəni evsiz qalmışam. Yəni əvvəl axır məni zombi öldürəcək. Yəni xatırlayacağam buranı. Bilmirəm axı haradır bura. Burada buraya zombilər. Kırmızı şey ne yanır? Dostlar orada kırmızı şey yanır. Sessiz durmalıyım. Aha creeper, creeper. Creeper. Gelme lan. Gelme lan. Seni patlatırım. Allah. Allah Allah Allah. Kaç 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 kaç. Abi creeperlar benden ne istiyorlar? Zombi icazə verirəm. Məni öldür. Öldür, öldür, öldür. Yoxsa qoy məni zombi öldürsün, görüm hardan başlayacağam. Yes be, evimin. Ne oldu? Dostlar sakit durun. Birdən üzülmüşdüm ki, evim getdi. Amma getməyib dostlar. Sakit durun, sakit durun. Qoy getsin o. Gelme, gelme, gelme. Dostlar zombiler gelebilir ha her an. O xatan oradadır, o xatan oradadır. Evime girmesin. Dostlar ben girmişim burada. Ay, evimde gelsinler. Kapını bağlamadım ya. Dostlar, evimdədir, evimdədir, evimdədir. Nətər eləyə bilərəm dostlar? Məcbur otağına girəcəm. Mənə görmür örümcək. Örümcək görmür. Aa, zombi gəlir. Girməliyəm məcbur ora. Aa, bu otlar nədir belə? Dostlar, növbəti kat üçün nələr eləyəcəm? Fark ettiler, fark ettiler. Ay, ay. Ay, kalk, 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 kalk. Kalk, kalk, kalk. Kalk da koçum. Dostlar. Ay canlar. Gel lan, gel lan. Gelebiliyorsan gel. Nətər gələsən? Qaçaram buradan. Beynimi xarab eləmə ha. Allah Allah Allah. Dostlar qaçmalıyam, qaçmalıyam. Sürətləndirim. Dostlar kaçım. Hardadır evim? Evim. Evimi itirməyim də yenə. Aha, bildim hardadır evim. Yavaş yavaş gideceğim. Hiç kim bilmez. Oranı bağlamamışım. Mənim niyə evimə girsinlər ki? İmenli mənim niyə evimə girirlər axı? Dostlar, ehtiyatlı olun. Dostlar, mən bunlarla bağlayacağım qapını mən. Gecəni bir təhər keçirməliyəm. Aha, axır ki dostlar. Lazım. Artıq heç kim mənim evimə girəməz. Çox sevindim. Qoyun bura. Ay dostlar, eləyəməyəcəm mən. İki ürəyim də qalıb gördüyünüz kimi. Öləcəm. Dostlar, indi neyniyim? Səhərəcən bunu izləyim. İzləyəməyəcəm axı. Dostlar, mən bunları alım. Qoyun. Hepsini alacağım. Elman terimdə qoyacağım. Özellikle de evə yox bunu. Evin içinə yox da yəni. O üstə eləyəcəm. Aşağı evə girə bilərlər. Yəni aşağını normal eləməyəcəm. Üstə girə biləcəm. Üst evim, yəni üst pilləkən, yəni üst evin ikinci mərtəbəsində heç kim girəməyəcək. Yəni gecələr orada keçirəcəm. Yəni daha da güvənli olmağa üçün başlayacağam. Elə dostlar, Minecraft-ı daha da gelişməyə başlayacağam. 8 dənə elman terimdə var. Vur, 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 vur. Hoppa. Dostlar, belə vururam. Vur, vur, vur. Səhər hələ olmadı, bunları mən qırıb bitirərəm. Çox tez qırıldılar bunlar. Elə. Dostlar, o qapının altını qıraram, amma ən sonda da bəlkə təhlükə açıldı. Dostlar, qırmağa başlayıram. Dostlar, bu arada Emil Cəfərli kanalına abunə olmağı unutmayın. Emil Cəfərli kanalına da abunə olun ki, 2000 abunəyə çatsın. Aha dostlar, gördüyünüz kimi 23 dənə elman terimdə odun var bu saat. Dostlar, indi səhərəcən belə oturacağıq. Nəsə eləyəcəm buradan. Bəlkə dostlar, qalxım bunlarla. Yəni bloklarla. Belə. Belə, hoppa. Belə qalxacağam. Dostlar, günümüz açılmaq istəyir. Baxın, baxın. Aha. Dostlar, gününüz açıldı. Yes, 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 yes. Bunları qıracağım mən tez. Gedim evimin o üst yerini eləyim tez. İş dedikləri bax belədir də. Bu pilləkən qalsın hələ ki burada. Amma ya da çəkməyim. Dostlar, sökürəm. Düzdür, biraz dona bilər, amma o normaldır yəni. Çünki yaddaşı çox yüklənir. Bunu da qırım все. Dostlar, sağ ol. İndi mən tavanı da eləyəyim, qoyum. Sonra tavanı eləyəndən sonra sağollaşacağım. Çünki çox da vaxtım yoxdur, yəni. Belə qalxa bilərəm. Yox. Bir dənə blok qoyum bura. Dostlar, buranı elədim. Buranı da tamamlayayım. Hop. Dostlar, gedim buradan. Baxın. Dostlar, bu da ikinci mərtəbənin, yəni altıdır. Altları da yəni odun eləyirəm. Baxın. Belə. Şimdi buradan düşsəm yəqin ki bura düşüm. Çox da can. Ay dedi, öldüm. Neyse, təzədən gedim evimə. Aha. Buradakı bloku hələ qırmayacağam. Qəşəng qırım. Belə qırıram. Biraz da gələcəm, blok eləyəcəm, tavanı eləyəcəm qəşəng. Üst yerini. Aha. Pilləkən yeri düzəltməliyəm mən. Pilləkən yeri düzəltsəm, qalanı boş şeydir. Ha. Bura düşür. Neyse, yazıqdır, öldürməyək. Dostlar, buradan qırım bunlardan. Geçəcəm qəşəng tavanı, yəni daha da yaxşı eləyəcəm. Baxın. Hop, balam. Getdik. 7 dənə blokumuz var bu saat. Aha. Mhm. Dostlar, eləyirəm. Sya. Tavan olur. Buradan indi hara atlayayım? Belə atlasam. Allah. Ha, az canım az getdi ən azından. Oba. Gedim dostlar, buranı da qırım. Buram dostlar, gördüyünüz kimi. Mən bəlkə buranı elə dənizi çevirim quruyarım. Mən elə fikirləşirəm da. Baxın, burada düşəcəm uje. Yəni insan düşəndə boğula bilər hər an. Ona görə mən buraları, əgər bu videoya 10.000 like gəlsin, mən oranı qupquru eləyəcəm də. Üstəlik, əgər hovuza nə tər su qoyulur, onu mənə öyrətsəniz, hovuzu da eləyərəm. Söz verirəm, yəni. Amma 10.000 like gəlsə. Əgər bu videoya gəlsə, eləyirəm. Yəni mən sözümün üstündə dururam. Siz bir dənə 10.000 like atın, görəcəksiniz ki, mən dediklərimin hamısı oldu. Aha. Buranı da bağlayayım. Dostlar, yenə belə düşəcəm. Bəlkə zıplayayım. Ora deyəcəkdim. Aha. Ola qalxım da. Dostlar, blok qıracağam məcbur. Qalxamıram ya buradan. Bloku qoyacağam bura. Gedim biraz da qazım. Mən buranı düzəltmək istəyirəm. Gəlməsin də zombi. Hop. Qəşəng. Bas getsin. Ha, yox, buradan yox. Yox, belə şey tutdum. Dostlar, yarpaq tapdım. İndi qırıram. Qəşəng belə-belə qıracağam. Hop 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 hop. Tez ol, tez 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 tez. Dostlar, eləyirəm. Da kalmadı. Bunları aldım. Getdik evə, getdik. Dostlar, biraz da ağac qırım da bəlkə gələcək oldum burada. Videoda bir də gəlməyim. Baxın. Gedirəm. Sürətlənsin biraz. Getdim. Hop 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 hop. Allah. Ben de kaydım, gelin bura. Buradan da belə, buradan belə, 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 belə. Hop. Batlam. Aha. 10 dənə tam yetər. Bəsdir. Bir dənə də lazımdır dostlar. Hardan tapa bilərəm onu? Allah. Tam bu bəlkə bloku qırım dedim. Amma bloku da qırsam ora gedəməyəcəm. Aha, buradan bir dənə şey qırım. Düz deyil. Bunu qırım. Baxın. Qırdım da. Bunu qoyum bura. Gedim. Hop belə. Sağ olun dostlar. Salamat qalın. Növbəti videoda görüşərik. Bu gün evimin gördüyünüz kimi sözümdə tutduğum tavanını elədim. Bəlkə də bu qıraqları da eləyərəm. Baxın, o birisi bölümdə bu qıraqları da odunu eləyəcəm. İkinci mərtəbəni eləyəcəm. 6 eləyərəm. Sağ olun dostlar, salamat qalın. Növbəti videoda görüşərik. Yəni növbəti videoda da dediyim kimi hər evi tamamlayamayacağam, amma yəqin eləyəcəm. Sağ olun, görüşərik.